Bir de tez-tez verilen suallardan biriydi. Aybaşı vaxtı cinsi əlaqə yaşamaq olar ya yox? Niyə görə çoxlu soruşurlar? Bəzi qadınlar fikirləşirlər ki, əgər aybaşı vaxtı cinsi əlaqə olsa, onda hamilə qala bilməyəcək. Bu səhvdir. Niyə görə? Kişinin sperması, spermoqraması qadının qarın boşluğunda 7 gün ərzində sərbəst yaşaya bilir. Ona görə nə vaxt ovulyasiya baş versə, adətən belə olur ki, aybaşının 10-cu günü, adətən aybaşının 14-cü günə qədər ovulyasiya baş verə bilər. O sakit orada spermatozoidlər qarın boşluğuna otururlar, gözləyirlər ki, ovulyasiya baş versin. Ovulyasiya baş verib, yenə də qadın hamilə qala bilər. Birdən aybaşı vaxtı cinsi əlaqə məsləhət görmürəm. Niyə görə? Aybaşı vaxtı servikal kanal geniş olur, açıq olur. Demək olar ki, cinsi orqanları açıq olur. Bu zaman infeksiya çox tez uşaqlıq daxilinə girə bilir, qarın boşluğuna girə bilir. Aybaşı vaxtı ona görə də dənizə ya da başqa açıq baseynlərə, hovuzlara girmək məsləhət görmürəm. Bir də aybaşı vaxtı xroniki xəstəliklər yenidə kəskinləşir. Xroniki vaginitlər, maya göbəli vaginit, gardnerella, xlamidiya, hansı aybaşı vaxtı biz onları təyin edə bilmirik xroniki vəziyyətdə. Amma aybaşı vaxtı o həmişə bu xəstəliklər kəskinləşir. Ona görə kişidə qadından bu infeksiyanı götürə bilir. Bir də qadında sərbəst, əgər kişidə infeksiya olsa, sırazu qarın boşluğuna gedir. Tək uşaqlıq yolunda qalmır.